İndiki zamanda əleyhissalam yoxdur. Necə yoxdur? Yəni, zahirən, cismani baxımdan yoxdur. İmam Zaman da qeybdədir. İndi kiminlə imtihan olunuruq? Öz aramızda üstünlər var? Var. Əli demək asandır indi. Mədinədə Yəhudilər hamısı deyir ki, Peyğəmbər gəlsin, onu qəbul edəcək. Tarix oxuyun. Ən çox Peyğəmbərin gəlişini gözləyənlər Yəhudilər idi, Mədinə Yəhudiləri. Gələndə ilk düşmən olan onlar oldu. İndi İmam Zaman qeyb pərdəsi arxasındadır, İmam Zamanı çağırmaq asandır. Necə bilək vilayətə bağlıyıq? Öz aramızda olan alimlər, üstün insanlar, dəyərli adamlar, möminlər, onların qarşısında təvazökarlıq edə biliriksə, o göstəricidir ki, təkəbbür, vilayətin qəbul olunmasının göstəricisi budur. Mən özüməm deyə demirəm valla. Mən özüməm çox sözü danışa bilmirəm. Bir məscidə bir din adamı daxil olanda, ağsaqqal da durur, gənc də durur. Bir də deyir, nəyə görə durmalıyam ki? Söhbət ondan getmir ki, sən onun qabağında zəlil olursan. Xeyr, onda bir elm üstünlüyü görürsən, o elm xüsusiyyətinə sahibdir, o dəyərə sahib olduğu üçün dəyərə təzim edirsən. Qiyamətdə bilinmir kim qabaqda olacaq, kim arxada. Amma sən bu dünyada ona ehtiramı göstərirsən, o həmin o içində olan təkəbbür ki var, mane olur ki, niyə eləməliyəm? Din deyir, alimin qapısına baxmaq ibadətdir. Niyə görə bunu deyir? Yəni, özü, belə deyək, təvazökar elə, özü əz fəzilətlilərin qarşısında. Fəzilətli insanların qarşısında. Quranda bir ayə var, onu deyim, sözümü tamamlayayım. Qəribədir, zahirən əlaqəsiz görünə bilər, amma çox əlaqəlidir. Məsələn, deyir ki, bəzi adamlarla görüşmək istəyirsənsə, əvvəldən vaxt danış. Xüsusilə də, məsələn, alim adamla, elm əhli ilə görüşəndə vaxt danış ki, filan saatda sabah, özü vaxt etsin, sonra get qapısına, get. Belə getmə. Belə getdünsə, qapısını döydünsə, ya idarəsinə getdünsə, səni qəbul eləmədi. Dedi ki, mənim vaxtım yoxdur. Quran buyurur, və inqilə ləkumurci'u fərci'u huvə əzkə ləkum. Buyurur, sizə desələr, qayıdın, gedin, qəbul eləmir sizi, çıxın, gedin. Bu, sizi paçlaşdırır. Əzkə ləkum təzkiyə ilə eyni kökdəndir. Bu, sizi təmizləyir, paçlaşdırır. Qəribə bir şeydir. Qapını döydüm, qəbul eləmədi, çıxıb gedirəm. Paçlıqla nə əlaqəsi? Bəli, sən ki, deyirsən, niyə məni qəbul eləmədi? O niyəni demə. O niyəni demə ki, təkəbbürdən azad olasan.